Prezident İlham Əliyev Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə qarşı törədilmiş terror aktının qarşısının alınmasında iştirak etmiş şəxslərin təltif edilməsi haqqında sərəncam imzalayıb. 2023-cü ilin yanvarın 27-sində Azərbaycan Respublikasının İran İslam Respublikasındakı səfirliyinə qarşı törədilmiş terror aktının qarşısının alınması zamanı həyat və sağlamlıq üçün real təhlükə şəraitində xidməti borcu yerinə yetirərkən mərd və qətiyyətli hərəkətlərinə görə Tağıyev Vasif Natiqoğlu 1-ci dərəcəli Rəşadət Ordeni ilə eləcə də Əsgərov Orxan Rizvanoğlu ölümündən sonra və İmanov Mahir Kamiloğlu vətən uğrunda medalı ilə təltif ediliblər.